Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri. Yeni təmirdən çıxıb mənzilimiz 3 otaqlı 105 kvadrat ümumi sahəyə malik bir mənzildir. İndicə mənzili təmizlədilər, çıxdılar və təqdim etmək üçün hazır vəziyyətə gətirildi. Mənzil haqqında ilkin məlumatları sizlərə qeyd edəcəm. Məlumatdan öncə kanalımıza abunə olub videomuzu beğenmeyi unutmayın. Mənzil hakkında bütün məlumatları qeyd edeceğim size. Xahiş olunur, videonu beğenmeyi unutmayın. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal kəsəbəsinin düz mərkəzində, Bravo Marketin karşısında yeni tikili 19 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 105 kvadrat ümumi sahə və qanuni 3 otaqdan ibarətdir. Sənədlər qaydasında da kupça çıxarış mövcuddur. Dövlət ipotekası təsdiq olunmuş şəxslər də müraciət edə bilər. Giriş kapımız, giriş kapıdan mənzilə daxil olduq. Koridor boyu və mətbəx, döşəmə bahalı və keyfiyyətli granit mərmərdən və istifoldan ibarətdir. Koridorda sol tərəfdə quraşdırılmış qardrop hissəmiz mövcuddur. Və birinci sağda olan otağımız mənzilimizin qonaq otağıdır. Çox gözəl bir qonaq otağı var, geniş, işıqlı, tam təmirlidir. Təmirdən sonra yaşayış olmayıb, elə bugün çıxdı təmirdən və bizə dedilər ki, gəlin çəkin, müştərilərinizə təklif edin. Tam təmirli bir mənzildir. Təmir zamanı bahalı və keyfiyyətli materiallardan müasir dəbə uyğun şəkildə, müasir zövqə uyğun şəkildə dizaynla təmir olmuş bir mənzildir. Bütün detallar dizayn tərəfindən, dizayner tərəfindən düşünülərək təmir olmuş bir mənzildir. Qonaq otağını gördünüz. Keçək digər otağımıza. Burada mənzilimizin gözəl bir mətbəxi yerləşir əzizlərcilərimiz. Baxın, quraşdırılmış mətbəx mebelimiz var. Burada soyucu üçün ayrılmış yer var. Burada aspirator üçün ayrılmış yer var. Burada qaz besini yerləşdirib, aşağısına paltaryonu, qabiyonu, hər hansı birini yerləşdirə bilərsiniz. Burada da yer var. İstədiyiniz avadanlığı və texnikanı bura yerləşdirə bilərsiniz. Mətbəximizdən eyvanımıza çıxışımız var. Mənzil yeni təmizlənib, ona görə eyvana çıxmayacağım. Çox gözəl bir mətbəx mebelimiz var. Baxın, görürsünüz. Burada mənzilimizin birinci yataq otağı yerləşir. Bir gözəl yataq otağımız var. Kondisioner xətləri yerləşdirilib. Buralar üçün xətlər yerləşdirilib. Pərdələr tam şəkildə düzəlmişdir. Təmirdən sonra yaşayış olmayan yeganə bir mənzildir. 3 otaqlı mənzildir. Burada ikinci yataq otağı yerləşir. İkinci yataq otağından da eyvana çıxış var. Qonaq otağı xaric bütün otaqlardan eyvanımıza çıxışımız var. Mətbəx və yataq otaqlarından eyvana çıxış mövcuddur. Çox gözəl bir mənzildir. Burada isə mənzilimizin sanitar qovşağı yerləşir. Sanitar qovşağımızda aksesuarlar tam şəkildə yerləşdirilib. Duş qabın da mövcuddur. Tam hazır bir vəziyyətə gətirilmiş bir mənzildir. Keçək mənzil haqqında ümumi məlumatları sizlərə qeyd edəcəm. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi. Bizim marketin yanında inşaatçılar metrosunun cəmi bir dayanacaqla 19 mərtəbəli qazlı və kupçalı binanın
6-cı mərtəbəsində yerləşir. 105 kvadrat ümumi sahəyə malikdir. Qanuni 3 otaqdır. Yeni təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Sənəd kupça çıxarışdır. Dövlət ipotekası təsdiq olunmuş şəxslər də müraciət edə bilər. Mənzilimizin qiyməti aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq. Hal-hazırda qiyməti bizə deməyiblər. Qeyd olunan qiymət başlanğıc qiymət olacaq və real alıcıya endirim olunacaqdır. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Mənzilin açarı bizdədir. Günün istənilən vaxtı mənzilə əyni şəkildə baxmaq mümkündür. Mənzil haqqında bu qədər. Allah alana və satana xeyir versin.